Evveller çetinliğimiz belə olurdu. Arxlarda kollanmaz adişi çox olurdu, su varma kanalların içeri betonlu döydü, su itkisine sərf olunurdu, bizim bir hektar sahəni sulamaq için uzun bir vaxt lazım olurdu. Hatta bunu da deyim ki, iki kat su sərfiyyatı əmələ gəlirdi. Bu il isə su boldu. İndi əsas məsələ suyun sahələr itkisiz çatırılmasıdır. Buna nail olmaq için hazırda arxlar Lildən və Kölküsdən təmizlənir. Bundan əlavə, torpaq kanalların əvəzinə beton kanallar çəkilir ki, bu da su itkisini minimum endirəcək. Əvvəllər beton döyüydü, kanal eləcə torpaqdan gedirdi, ona görə də su itkisinə səbəb olurdu. Amma indi elə olmur, su elə başdan nə verilir, o da gəlib sahəmizə çatır, suvarmamız da asanlaşıb. Qazaq Suvarma Sistemləri İdarəsi rayonun 18.911 hektar kənd təsərrüfatı bitkiləri əkilmiş pay torpaq və həyətyanı sahələrini suvarma su ilə təmin edir. Bunun üçün 5 mənbədən Axslafa çay, Coğaz çay, İncəsu çay anbarlarından Kür və Xram çaylarından su götürülür. Yaz vegetasiya suvarması mövsümünə hazırlıq məqsədi ilə 5 pilləli qaymaqlı kəmərli 1-ci pillə nasos stansiyasında cari təmir işlərinə başlanılıb və hazırda nasos stansiyadakı bütün texniki qurğular, o cümlədən nasos və güc avadanlıqları suvarma mövsümünə tam hazır vəziyyətə gətirilmişdir. Sahələrin 7100 hektarı mexaniki üsulla suvarıldığından hazırda nasos stansiyalarda təmir olunur. Təmir işləri subartizyan quyularını da əhatə edir. Rayonda 214 subartizyan quyusu fəaliyyət göstərir və bu subartizyan quyularından da 3 ədəd əsaslı təmir işləri görüləcəkdir. İkinci şıxlı 1-ci pillə nasos stansiyasının təmir bərpasından sonra ikinci şıxlı kəndinin 865 hektar pay torpaq sahələri və həyətyanın sahələrinin su təminatını yaxşılaşdırılmaq üçün örtülü suvarma şəbəkəsi çəkilmişdir. Mart ayında başlanacaq suvarma zamanı daha bir yenilik tədbiq olunacaq. Su arxları üzərində günəş panelləri ilə işləyən su ölçmə cihazları qurulacaq. Bu da əhaliyə nə qədər suvarma suyunun verildiyini ölçməyə şərait yaradacaq. Al-Məhəmməd Nəbiyev, Elmar Qasımov, Orxan Qayıbov, ASTV Xəbər.